düşsen bana gel. Bu doğma ellerde axtararsın. Beş altı nəğmənin müəllifini sen o könüllerde axtararsın. Beş altı nəğmənin müəllifini sevən könüllerde axtararsın. Bahar çağında, İsa bulağında, Araz qırağında, Sınalı göllərdə axtararsın. İlkbahar çağında, İsa bulağında, Araz qırağında, Sınalı göllərdə axtararsın. Hamısını xoş gördük. Bir gözəl bir məkandayıq, Milardo Green Hotel. Çox gözəl yerdir. İkinci dəfədir turdan gəlir, ikinci dəfə gəlir. Birinci dəfə gəldik, peçət qolumuzun adına baxdıq, rahat qala bilərik, bir də gəlməliyik bura. Bayındı gözəl bir nərgis klub, çox gözəl, qızıl balıqla. Xoşunuza gəlir, hamısının xoşuna gəlir. Qəşəyən qəşəyən. Öz də mənzərəsinə baxın, çox gözəl yerdir. Hamısını prost dəvət edin, gəlin, dadlarına baxın burada, gözəl-gözəl çaylar da var. Çayın da dadına baxmışım, lavanda çayı, tuba çayı, hamısı gözəldir. Hamısını təkrim gəlin. Razı qalacaqsınız, 1000% deyirəm. Gözəl yerdir. Dostlar, mən bir neçə dəfə bura gəlmişəm. Həmişə də bura gəlirəm, ustanın yeməyindən dadma olsun. Çox ləzzətli plov var, plovun qiyməti yoxdur. Onsuz da plov Azərbaycanın bir nömrəli yeməyidir. Amma usta həqiqətən çox gözəl pişirir. Hamınızı dəvət edirəm. Buyurun gəlin Lənkərana, təbiətin qoynuna. Hər tərəf gözəldir, qəşəkdir. Var olun. Minnətdaram, sağ olun.